Gəncədə narkotik vasitənin təsiri altında avtomobil idarə edən şəxslər saxlanılıb. Fuad Məmmədov və Raman Əliyev barəsində toplanmış materiallar hüquqi qiymət verilməsi üçün aidiyyəti məhkəməyə göndərilib. Bundan başqa monitorinqlər zamanı bir qrup Gəncənin avtomobillərində konstruksiya dəyişikliyi edərək digər hərəkət iştirakçılarına təhlükə yaratdığı məlum olub. Həmin sürücülər saxlanılıb vərlərində qanuna müvafiq tədbir görülüb.